Salam dostlar, hər kəs xoş gördük. Bugün PUBG Mobile videosu ilə qarşınızda deyiləm. Bugünkü video övladlarımla bir yerdə, Əsma və Nihatla bir yerdə video çəkirik və sizinlə paylaşırıq. Bayramımızı təbrik edirik. 2020-ci il ümid edirik ki, sizin üçün düşərli olar. Ən əsası bol killər, yüksək FPS və yüksək internet diləli ilə sizin bayramınızı bir daha təbrik edirik. Bayramınız mübarək. Salam dostlar, bu arada kanala abunə olmayanlar kanala abunə olub və like eləməyi unutmasınlar. Çox sağ olun, qardaşlar.